Kanal 13 internet televiziyasının WhatsApp ünvanına növbəti vətəndaş şikayəti daxil olub. Məsələ ilə bağlı qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Abbasov Cavanşir İmanqulu oğlu Saatlı rayonu Dərə Qorqud kənd sakini, ehtiyatda olan hərbi qulluqçu. Hörmətli Prezident İlham Əliyev cənabları, mən Abbasov Cavanşir İmanqulu oğlu 2013-cü ildən hərbi xidmətdən ehtiyata göndərilmişəm. Ondan bəri mən kompensasiya almamışam, hərbi xidmət zamanı müxəssisləri almışam, kompensasiya almamışam və pensiya təqaüdlə təmin olunmamışam. Mənim xidmət illərim 12 5 ay 21 gün, güzəşli olaraq 16 8 ay 15 gün təşkil edir. Lakin buna baxmayaraq mən hərbi qulluqçu kimi ehtiyatda olduğuma görə mən pensiya təqaüdlə təmin olunmuram. Xidmətlərimi nəzərə alaraq xəstəliyim ilə bağlı kəskin bronxi xroni xəstəlik almışam hərbi xidmət zamanı. Rəsmiyyət sənətimdə vardır. Rəsmiyyət sənətim vardır. Kompensasiya ödənilməmişdir və əlillik dərəcəsi mənə təyin olub, əlillik klinikasına verilməmişdir. Hörmətli cənab prezident, mən bununla bağlı, bu əlilliyimlə, kompensasiya və pensiya təqaüdü ilə bağlı mən 5 ildir ki, 2013-cü ildən etibarən sizin Mehriban xanımın və sözü gedən nazirlərin, millət vəkilləri ünvanlarına rəsmi şəkildə dəfələrlə müraciət etdim. Lakin buna baxılmadı. Baxılsa da mənə müsbət qərarlar verilmədi ki, bir dənə onun mədədəki sənə pensiya düşmür, kompensasiya düşmür, əlillik klinikası düşmür. Ancaq düşmür deyə-deyə bu Müdafiə Nazirliyi 5 il müddətində məni yola verdi bu qədər. Yəni, mən axırı bezib Rusiya Prezidenti Vladimir Putinə rəsmi şəkildə rəsmiyyətlə mən müraciət bildirdim ki, mən Azərbaycan Respublikası Prezidenti İlham Əliyevə ola bilsin ki, mənim ərizələrimi çatdırmırlar. Təəssüflər olsun ki, Rusiya Prezidenti Vladimir Putin cənabları mənə rəsmi şəkildə cavab göndərdilər ki, sizin, Cavanşir Abbasovun ərizəsi mən Azərbaycan Respublikası Prezidenti İlham Əliyev cənabları yönəldmişəm, yəni sizlərə göndərib. Elə də Mehriban xanım ünvanı səhv etməyini göndərmişdi. Lakin ondan bəri ardısa bir 6-7 ayı keçib, baxılmadı. Sizlə tərtəndə mənim xəbər çıxmadı, hörmətli prezidentimiz. Çıxmadı, mən bir neçə dəfə sizin yerləşdiyini, yəni prezident aparatına mən 2-3 dəfə getdim, sizin qəbulunuza düşə bilmədim. Mən axırıncı dəfə 2019-cu il may ayının biri günü yenə getdim sizin hərbi işə baxan mavinlərinizlə. Münasibətdə oldum, yaxın münasibətdə oldum, danışdı, fərd söhbət apardılar və mənə may ayının 15-nə qədər kompensasiyamın ödənilməsini və pensiya təqaüdünün təmin olunmasını etiraf etdilər. Təəssüflər olsun ki, may ayının axırı çatıb hələ heç bir şey yoxdur, heç bir köməli yoxdur. Özləri də bilirlər ki, mən acından bir neçə ildir, yəni 5 il yaxın ki, səfalət içində yaşayıram. Özüm və hərbi xidmətlə bağlı xəstəlik aldığıma görə acıncaqlı vəziyyətdə yaşayıram, iş qabiliyyətimi itirmişəm, kəskin bronxi xroni xəstəsidir, ağırlaşanlar da asmiya yoluxucu xəstəlikdir bu. Hörmətli Azərbaycan Respublikası Prezidenti İlham Əliyev cənabları, bu sizin inandığınız mavinlər vətəndaşlarla görüşürlər, vətəndaşın problemini birinci növbədə həll etməyə çalışmırlar, Allah sürümləndirirlər. Bu öz yerində vətəndaşlarla idarə etmə qabiliyyətinə yüksək səviyyədə malik deyillər. Üçüncü növbədə vətəndaşları heyvan gözündə görürlər, üzrünüzdən bəzi vətəndaşlar, yəni onların heyvan kimi, vətəndaş, şəxsən mən vətəndaş elə davranırdı ki, onlar elə bir vətəndaş heyvandır. Vətəndaş elə bir, nə bilə, quldur, nökərdir, nədir bunun qarşısında. Xahiş edirəm, mən Abbasov Cavanşir İmanqulunun cənab prezidentim, problemin həll edəsiniz və yaxud fərdi olaraq qəbul edəsiniz və yaxud qəbul etməyə gücünüz yetmirsə, problemin həll etməyə gücünüz yetmirsə, cənab prezidentim, bu dövlətin hərbi qulluqçusu. Gelib çörək, zibil qabına çörək yığıb yiyəcəmsə mən, elə də mən ailəcəmi dolandıracaqsə, xahiş edirəm məni könüllü olaraq, mən özüm könüllü istəyirəm, Allaha and olsun. Məni bu respublika vətəndaşlığından çıxardın, ABŞ-ın və yaxud Türkiyənin və yaxud hansı bir dövlət üzvü olur olsun məni vətəndaşlığından qəbul edin və köçürəsiniz. Sizdən xahiş edirəm. 5 ildir ki, bu Azərbaycanda hərbi qulluqçu gedib zibil qabına çörək yemək nədir? Mən əlavə edirəm, sizə əlavə edirəm, xarici dövlətlərdə köməklik istəyirəm. Cənab prezident, xahiş edirəm ki, özünüz mənə köməyə gələsiniz. Diqqətinizə görə sağ olun.